Ben İsmailov Məhəbbət, Laçın rayon sakiniyim. Zamanov intiqam daimin ölmüşü ilə bağlı müraciət edirəm mən buradan Cənab Prezidentə. Xahiş edir artıq dərəcədə ki, bu Suraxanı rayon prokurorluğunda daimin ölmüşü ilə bağlı ki, yəni cinayət işi gedir. O işə, yəni prokuraturada olan Tamerlan adlı şəxs müstəntiqdir. O çox soyuq yanaşır və orada məlum olunub ki, ortalıqda bu söhbətlər olubdur. Rəhmətliyin oğlu Elgünlə. Elgün pul veribdi Tamerlana işi bağlanmağından ötürü. Tamerlan da Rəşid Mahmudovla əlbir olublar. İşi ört-basdır eləməyə çalışırlar. Biz Fadil Əsgərovun qəbulunda olduq. Bu işlə bağlı hansı ki, işe baxılmırdı, rədd qərarı verilmişdi. Fadil Əsgərovun qəbulundan sonra Baş Prokurorluğa tapşırıq verildi. Baş Prokurorluğa cinayət işi açılıbdır. Ancaq cinayət işi açılsa da, yəni iş aparılmır, iş çox sərin gedir. Burada da məlum olunubdur ki, yəni bunların pul aldığına görə işe baxmaq istəmirlər. Biz dəfələrlə Baş Prokurorluqdan da, Prezident aparatına da buradan müraciət eləmişik, məktublar, teleqramlar da vurmuşuq. Bu iş Suraxanı rayon prokurorluğundan alınıb, digər bir rayona verilməyi xahiş edirik artıq dərəcədə. Yəni bunu da tək mən yox, mənim xalalarım, anam, hamısı bunu yəni istəyirlər ki, qanı yerdə qalmasın daimi. Çünki onu haqsız yerə onu ölümlə üzbəüz qoyubdular. O gedib özün intihar eləyib rəhmətli bir neçə gün orada asılı vəziyyətdə qalıbdı. Ona prokurorluq göz yumur, müstəntiq göz yumur. Bunun nə səbəbə ki, yəni haqqı qoyur, nə haqqa qaçırlar. Belə şeylər olmaz artıq dərəcədə biz yenə də xahiş edirik oğullar adından, xalalarımın adından. Bu işi götürüb Suraxanı rayonundan alınıb digər bir rayona verməyin. Xahiş edirik ki, bu Baş Prokurorluqdan Kamran Əliyev cənablarından ki, bu işi alınsın, verilsin bir digər rayona ki, orada baxılsın. Siz deyirsiniz ki, ortada səs yazısı var. Yəni Elgünün səs yazısı var, etiraf edir ki, kiməsə pul verir, yəni yerini satmaq. Bəli, Bəli, bu var. Elgünün səs yazısı var ki, mən evimi sataram, maşınımı sataram. Mən sizə bu müqavilədə bir belə müqavilədə pul verim ki, bu iş ört-basdır eləyin, bağlansın. Həmin səs yazıları bu disklərdə də var. Mən onu təqdim eləmişəm Baş Prokurorluğa, Şəhər Prokurorluğuna. Heç bir məhəl qoyulmur, baxılmır. Belə də səs yazısı var, əlbət ki. Müstəntiq Tamerlanla bağlıdır ki, yəni pulu verək Tamerlan getsin, prokurorluqla danışsın, işi yoluna qoysun. Bu deyir ki, əgər burada indi müəyyən məsələlər var ki, bunun günahı yoxdursa, bu adam niyə evini satır, maşını satır? Danış, bu pul söhbətində denən, yəni köməkli eləyər evin var bir dənə, bir dənə də maşının var. Əgər onu pulla həll eləyə bilədiysə, həll eləyə bilədiysə eləyə bilməyədiysə daimi o da gedib də, nə bilim, gedər indi prokurorluğa tam edilir, kimlə danışar bilmirəm daimi, o bilir ki onu. Yürüyəm. Anlayacaqsa anlar, çünki mən də bilim, ev sənə tərsən, sən mənə də başa düş. Mən də dəqiq bilim ki, bu həqiqətən alınacaq. Yox, sən mənə deyəsən alınacaq, gələm ora, orada yuxarılardan başqa söz deyərlər. Bir də qolumuz adım bağlayıb basarlar içəri gedəm. Belə bəri başdan qoy gedim də, bu başa düşdün sən mənə. Belə-belə şey deyil. Boş-boşuna mən məbləği bilməliyəm, hərəkət eləməliyəm. Mən Baş Prokurorluqdan bir məlumat vermək lazımdır ki, işte, rayon prokurorluğuna ki, bu işe dəqiq araşdırılsın. Bu pul söhbəti nədir ortada olan? Digər səs yazısında söhbət dedi ki, yəni oğlu Elgün atasını öldürmək istədiyi barədə deyir. O nə məsələdir? O nə ilə bağlı? O O nə bağlı? məsələdə də onunla bağlı ki, o da bir qohumla danışır ki, mən bu adam özünü intihar eləməsəydi də, mən ona onsuz da demişdim ki, bıçaqla deşdək deşdək Getdi ağzına gələni danışdı. Əgər bu ağzın yumsaydı, yumsaydı. Onu da bilsən nəyə görə polisə düşdü o. Onu mən öldürür, mən polisə də demişəm ki, mən onu şəxsən öldürürdüm. Ailə uşaq ağladılar burada, mənə qoymadılar. Mən onu deşik deşik eləyəcəkdim. Allahım and olsun ki, bizi başsız qoyma. Dedi mən, get, nə bilirsən elə, amma bizdən uzaq ol. Yaxınıma gəlməyibdi, göz başa düşürsən. Dedim, göz öz həyatını qursun, nə qayr eləsin. Mən onu öldürəcəkdim. Yəni nəyin üstündə? Heç bir yalandan şəhərin kişini evdən çıxartmağın üstündə, rədd eləmək üstündə bu formada olubdur ki, bəli, səs yazısı var, onu da təqdim ailə eləmişim. münaqişəsində olan məsələdir, amma bununla bağlı şikayət olub. O şikayət öz təsdiqini tapmışdı ki, yəni o, Xeyr. siz ki, ona böhtan atılırdı. O böhtan öz təsdiqini tapdı Böhtan mı? atılmağı da öz təsdiqini tapdı. Ekspertizanın rəyi əsassız çıxdı. Kişiyə deyilmişdi ki, sən burada yəni
şərlənərək gətirib sənə bizə təhvil veribdirlər. Sizdə nə heç bir şey falan yoxdur. Yəni şərlənmisəm. Mən şərlənməyim bunda Suraxanı rayon polis idarəsində rəhmətliyin özünə 24 saat orada saxlanılandan sonra buraxıblar. Deyirlər sən şərlənmisən. Şərləyiblər. Çıx get, ancaq onların gözünə heç görüşmür. Onlar səni evə buraxmaq istəmirlər. Rəhmətli daim qayıdıb gəlibdir ki, bu rəhmətlinin evi yoxdur, evi satıblar. Bu 2-3 günün ərzində də evi də tez satıb çıxardıblar bu rəhmətli evdən. Deməli, həmin məsələdən sonra onun nə evinə qayıtmayıb, evinə qayıtmadığına görə də yəni həm də təhdid olunub. Təhdid olunubdur, bəli, onun o oğlu Elgün tərəfindən təhdid olunubdur ki, o rəhmətli gedib əlacsız vəziyyətdə qalmışdı. Getib çıxmışdı Spes televiziyasında Amir Xəlilin dərdini danış verilişinə. Orada dərdin danışmışdı, orada nefirdən çıxandan sonra Elgün buna telefonla zəng, ondan sonra bunun qaldığı yer var idi nənəsinin yanında bir zəif bir otaqda belə şəraitsiz vəziyyətdə. Gedib çıxıb ora, orada tapıblar, orada bunu döyüblər, söyüblər ki, sən efirə çıxma, sən bizim adımızı batırırsan, biya verirsən, sən niyə getmirsən efirə? Bir də səni biz görsək efirə çıxamısan, oradasan, haradasan, səni biz öldürəcəyik. Bu kişiyə bu hədə qorxuları gəliblər bunlar. Bu kişi də qalıb əlacsız, imkansız bir vəziyyətdə. Nə qədər buna qohum baxar, əqrəbə baxar, bacı oğlu baxar, qardaşı oğlusu baxar. Hələ hətta bir qardaşı var Sərvər adında, o da dayımızdır. Ancaq ki, bu işin örtbastır olunmasında elə ilk gündən prokurorluqla əlbir olanında biri odur ki, bu iş örtbastır olunsun, bu aradan çıxardaq ki, güya elə bu adam bu cür bir adam olubdur. Ancaq yalandır, haqqı qoyunda, haqqa gedənlər də elə Elgün kimi səviyyədə bir adamlardır. Kim ki, atasının qədrini bilir, istəyir qohum olsun, istəyir yad olsun. Valideynin qədrini bilirsə, haqqı deməlidir, nə haqqı yox. Heç kimdə şəhər, böyükdən söz danışmamalıdır. Olan nədirsə o cür də danışılmalıdır ki, göydə Allah var birincisi, bizim başımızın üstündə. Bəs Suraxanı rayonunun prokurorluğunda nə əlaqə var? Yəni, onlarla hansısa əlaqələr var mı? Ona görə alınıb o başqa yerə verilməsini tələb edir. İşə baxılmamağı ilə bağlıdır ki, Suraxanı rayon prokurorluğu işə yəni baxmır ümumiyyətcə. Mənim özümü tapşırıq olmuşdu birbaşa baş prokurorluqdan ki, gedib Suraxanı rayon prokurorluğunun qəbuluna girib. Getdim mən orada, məni orada mühafizəsi polis salacaq, dedi, gözlə, indi sən prokurorluğun qəbuluna girirsən. Müstəntiq Tamirlan gəldi, orada qoymadı ki, mən gedəm, girəm prokurorluğun qəbuluna. Onu oradan fırlatdı ki, yox, bəs sənə gözlə, birazdan filan. Sonra da dedi ki, yox, sən prokurorun qəbuluna girmə, gəl Tamirlanın yanına get. Mən Tamirlana şikayətçiyəm, mən Tamirlanın yanına nə əzəb getməliyəm? Nə səbəbə getməliyəm? Tamirlanın familiyası nədir? Baqıyev Tamirlandır.